Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bu gün sizinlə Gürcü üsulu çundurlu kələm turşusu hazırlayırıq. Və gördüyünüz kimi iri parçalar halında bol çundurlu olan turşunu hazırlamaq üçün bizə lazım olan ərzaqlar kök, çundur, kələm, cəfəri, bol sarımsaq və acı istiyotdur. Kələmi gördüyünüz kimi iri parçalara böləcəyəm. Baxın bu cürə. Bunun əsl mənası odur ki, aralanmasın bir-birindən. Çıxardan da bütün parça halında çıxardasınız. Ona görə ya qazana, ya vedrəyə yerləşdirməlisiniz. Bankada eləyirsinizsə, onu biraz xırda da doğraya bilərsiniz. Hər halda doğramaq sizin istəyinizə bağlıdır. İstəyirsiniz iri doğrayın, istəyirsiniz xırda doğrayın. Onun tamına heç bir dəlaləti yoxdur. Gördüyünüz kimi burada yarım dəstə cəfərim var. Çöplərindən də istifadə edəcəm, yarpaqlarından da. Şüyü də əlavə eləmirik bura, buradan ancaq cəfər istifadə olunur. Və sarımsağı acı istiyot mütləqdir. Acı istiyotu zövqünüzə görə seçin, çox acılığı olar ya az acılığı olar. Amma bir az acı belə acılıq olmalıdır. Sarımsağı qabıqlı və ya qabıqsız istifadə edə bilərsiniz. Bir baş, iki baş, üç baş, kim nə qədər istəyirsə. Sarımsaq istiyotu isə tamına baxın, dediyim kimi, zövqünüzə görə acılığını da deməli, ayarlaya bilərsiniz. İndi hamısını nazi-nazi, həm çığınduru, həm kökü mən rəndələdim. Bankanın dibinə də, kələmin aralarına da qoyuruq və kələmləri yerləşdiririk. Mən balonda eləyirəm. Çünki vedrədə eləyəndə üstündə bir azıcıq sonra belə ağ təbəqə alınır. Çoxlarınızın bilirəm ki, bundan xoşu gəlmir, amma belə olsa da onun eybi yox. Üstünə streç sala bilərsiniz və bir ağırlıq qoya bilərsiniz. Eyni ilə bu cürə suyu üstündə qalacaq və rahatlıqla işlədə bilərsiniz. Onu üstündən yığışdırırsınız, altından kələmi götürürsünüz. Mən isə indi sizə bir balaca bir mən istifadə elədiyim qaydanı da deyəcəyəm. Və gördüyünüz kimi, baxın, hamısını yerləşdirirəm bankaya. Siz kələmi necə dozlayırsınız? Mənimlə paylaşsanız sevinərəm. İndi burada əsas məsələ bunun suyudur. Həm suyu, həm duzu, həm şəkəri. Kələmi bərk kələm seçirsiniz. Mütləq burada bərk kələmdən istifadə olunmalıdır. 1 litr suya 1 xörək qaşığı duz, 1 çay qaşığı şəkər əlavə edirik. Üstünə qaynar su. Qəfədanla qaynar suyu əlavə edirik və qarışdırırıq. 1-2 yarpağı, dəfnə yarpağı əlavə edə bilərsiniz istəyə görə. Və 2 xörək qaşığı sirkə əlavə edirəm mən bura. Sirkəni əlavə edirəm ki, tez mayalansın. Bunu etməsəz də olar. Sirkə 9%-li idi. Evdə saxlayırsınızsa, əgər balkona sərin yerə qoyacaqsınızsa, onda sirkəni əlavə etməyiniz vacibdir. Və gördüyünüz kimi bir kafron qapağı götürürəm, onun ortasından deşik açıram və yerləşdirirəm kələmin üstünə. Yəni, bu bankamızın çiyinindən keçir və ilişir yuxarıda qalxmır. Üstünə qədər, üstündən yuxarı hətta suyu əlavə edirsiniz və baxın, bu cürə qoyuruq qalsın. 2-3 həftə dəysin. 3 həftədən sonra baxın, bu cürə olur. Pırçıldayır, ləzzətlidir və mütləq kartof qızardıb yanında yesəniz əla olur. Kələm yumuşalmır, tez yetişir, az duzludur, rahatlıqla yiyə bilərsiniz. Bu qədər suallarınız varsa yazın. Resepti videonun altında yazaram. Nə qədər kök, nə qədər kələm lazımdır və hansı sirkədən istifadə eləmişəm, onu da oradan oxuya bilərsiniz. Like etməyi, videonu paylaşmağı, rəylərinizi yazmağı, reseplərinizi mənimlə paylaşmağı unutmayın. Şərqəy xanımdan bugünlük bu qədər. Sağ olun, sağ ola qalın. Gələn videolarda görüşmək üzrə. Xudafiz mənim əzizlərim.